Sumqayıtda kişinin qətlə yetirilməsinin bəzi təfərrüatları məlum olub. RTV xəbər verir ki, qətlə yetirilən Ağa Hüseyn İmanov həyat yoldaşı Əfsanə Məmmədova ilə 3 ay əvvəl ailə həyatı qurubmuş. Mərhumun qonşularının sözlərinə görə İmanov əvvəllər məhkumluq həyatı yaşayıb. Onlar bildirib ki, cütlüyü ailə həyatı qurandan bu günə qədər aralarında hər hansı söz-söhbət mövcud olmayıb. O evin tək uşağı olub, valideynlərini erkən yaşda itirib, ailə qurduqdan sonra Sumqayıtda restoranlardan birində kebabçı kimi işləyirdi. Qeyd edək ki, avqustun 9-unda Sumqayıt şəhərinin Corat qəsəbə sakini 1987-ci il təvəllüdlü Ağa Hüseyn İmanovun öldürülməsi barədə şəhər prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalarla 1989-cu il təvəllüdlü Əfsanə Məmmədovanın yaşadıqları evdə bıçaqla əri Ağa Hüseyn İmanova xəsarətlər yetirərək onu qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Fakta görə Sumqayıt şəhər prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci maddəsi ilə cinayət işi başlanılıb. Əfsanə Məmmədova hadisədən sonra könüllü təslim olub. İbtidai istintaq davam edir.